Salam, Kanal 13 Efrində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Bugün müsavatın qərargahında aksiyalarda iştirak etdiyinə görə məhkəmələr tərəfindən cərimələnən jurnalistlər və ictimai fəallara dəstək olmaq üçün həmrəylik marafonu keçirilib. Aksiyada cərimələrin ödənilməsi üçün iynələr toplanılıb. Bugün Müsavat Partiyasının qərargahında Həmrəylik Marafonu adlı aksiya keçirilib. Aksiyanın məqsədi siyasi fəaliyyət zamanı aksiyalarda həbs olunmuş fəallara və jurnalistlərə yazılmış cərimələrin ödənilməsi üçün pul yardımı toplamaq olub. Aksiyaya xeyli sayda könüllü insan dəstək verib. Mən yalnız 2012-ci ilin statistikasını sizə deyə bilərəm. Burada xeyli xalq cəbhəsinin rəhbərliyində olan şəxslər də iştirak edirlər, onlar da bilirlər. Təkcə 2012-ci ildə xalq cəbhəsindən deməli cərimələnmiş fəalların cərimələrinin ödənməsi bilirsiniz nə qədər vəsait tələb elədi bizdən? Biz 24 min bir ildə cərimə ödədik. Hökumət nə deyir bundan? Hökumət deyir ki, mən istədiyim kimi xalqı əzəcəm, hüquqlarını əlindən alacağım. Siz müqavimət göstərməyin, etiraz eləməyin. Etiraz eləsəz, sizi göndərəcəm siyasi məhbus həyatı yaşamağa. Etiraz eləsəz, sizi inzibati həbsə göndərəcəm. Etiraz eləsəz, ən azı 300, 400, 500 manatlıq cərimələr təyin edəcəm. Qalacaqsınız ortalıqda, işiniz də yoxdur. Ailə qınağı, məhkəmə icraçılarının vaxtaşırı evinizə səfərləri, əmlakınıza həbs qoymaq təhdidləri, bax budur. İndi buyurun seçin. Əgər bu vəziyyətdə biz ölkənin ictimai-siyasi fəallarını tək qoysaq, onlar tükənərlər. Hər bir insanın bir dözüm limiti var. Bax, bugünkü bu kampaniyanın mənası ondan ibarətdir ki, biz bir neçə yüz nəfər ən öndə olan, təşəbbüskər olan ictimai-siyasi fəalların məhrumiyyətini paylaşmaq qərarına gəlmişik. Deyirik ki, nə olsun ki, ən öndə gördüyünüz cərimə olunan, sutqalığa gedən, onlar bəlkə də bir neçə yüzdür. Minlər deyil, on minlər heç deyil, amma onların arxasında on minlər və yüz minlər var. Bax, bugünkü bu xeyriyyə marafonu bu mesajı Azərbaycan xalqına və hakimiyyətinə çatdırmağına yaxşı fürsətdir. Burada hakimiyyətə bunu çatdırmaq lazımdır ki, əgər bu şər işi davam eləsən, yəni cərimələr artsa, onsuzda siyasi məhbus istədiyi nəticəni vermədi. Siyasi məhbuslar maşallah oradan qəhrəman kimi çıxırlar. Çıxan deyir yola davam, daha da məğrur, daha da igid, daha da mübariz formada. Deməli, bu siyasi məhbus işə yaramadı. Cərimə. İndi bu cərimələr artdıqca bizim cavabımız nə olacaq? Minlərlə, on minlərlə insan şəbəkələşəcəyik. Hamımız bir nəfər üçün, bir nəfər hamımız üçün deyəcəyik. Bütün bu ağırlıqları paylaşacağıq. Millətin birlikdə çiyinə qaldıra bilməyəcəyi ağırlıq yoxdur. Biz hamımız bir yerdə olandan sonra istənilən yükü qaldırarıq. Qoy 100 nəfəri yox, lap 1000 nəfər cərmələsinlər. Biz millətcə səfərbər olacağıq, onsuz da hamımızın maddi məhrumiyyətimiz var. Amma öz aramızda paylaşacağıq onu və bunun öhdəsindən gələcəyik. Bax, birinci hökumətə verəcəyimiz mesaj bu olacaq ki, cərmələr bu ictimai-siyasi fəalları durdurmayacaq, çünki onlar tək deyillər. Cərmələri özləri şəxsən ödəməyəcəklər, biz millətcə bu cərmələri birlikdə ödəyəcəyik. Bax, bu mesajı buradan çatdırırıq hökumətə. Həmrəylik marafonu uzun sürməyib, belə ki, aksiya zamanı anidən polislər müsavatın qərargahına basqın ediblər, zala toplaşan insanlardan oranı tərk etməyi tələb ediblər. Daha sonra isə AXÇP sədri Əli Kərimli polislər tərəfindən Nəqədi rayon polis bölməsinə aparılıb. İyunun 28-də Müsavat Partiyasının qərargahında Repressiya və İşgəncələr Əleyhinə Komitənin təşkilatçılığı ilə keçən ilin sonundan bu vaxta qədər müxtəlif aksiyalarda cərimələnmiş ictimai və siyasi fəalların cərimələrinin ödənilməsini dəstək məqsədi ilə planlaşdırılmış həmrəylik marafonu keçirilib. Lakin tədbir başladıqdan bir müddət sonra qərargaha daxil olan Binəqədi rayon polisi əməkdaşları orada toplaşan insanlardan binanı tərk etməyi tələb ediblər. Daha sonra AXÇP sədri Əli Kərimli polis tərəfindən saxlanılıb və Binəqədi məhkəməsinə aparılıb. Bir müddət keçdikdən sonra isə sərbəst buraxılıb. Narahatçılıq üçün əsas yoxdur. Bizim hüquq mühafizə orqanları səhv başa düşüblər.
xeyriyyə marafonu ilə yürüyüşü qarışdırıblar. Məni deməli Bakı şəhər prokurorunun müavini, Binəqədi rayon prokuroru və Binəqədi polis rəisi öz aləmlərində xəbərdarlıq elan elədilər ki, güya biz hansısa yürüyüş keçirdik, idarə və müəssisələrin işini pozmaq istəmişik, ictimai qaydanı pozmağa çalışmışıq. Mən də izah elədim ki, heç bir qanunsuz hərəkətimiz olmuyor, biz qanunsuz cərmələnmiş adamlara xeyriyyə marafonu keçirmişik, burada heç bir qanun pozuntusu yoxdur, biz yürüyüş keçirdəndə onu bərbaşdan bəyan eləyirik, xəlvət yürüyüş keçirmirik. Ona görə də bu xəbərdarlığı da qanunsuz hesab elədim. Baş verənlərin hamısı sadəcə olaraq Azərbaycan hakimiyyətinin sivil rəqabətə hazır olmadığını göstərir. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi Əli Kərimli ilə bağlı açıqlama yayıb. Açıqlamada deyilir ki, Bakı Şəhər İcra Hakimiyyəti ilə razılaşdırılmamış ərazilərdə miting və qanunla müəyyən edilmiş qaydada təşkil edilməyən toplantının keçirilməsinə cəhdin sərbəst toplaşmaq azadlığı haqda Azərbaycan Respublikası qanunun tələblərinə zidd olduğu Əli Kərimlinin nəzərinə çatdırılması üçün Binəqədi polis bölməsinə aparılıb. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi Əli Kərimli ilə bağlı açıqlama yayıb. Açıqlamada deyilir ki, bugün AXÇP sədri Əli Kərimli Binəqədi rayon ərazisində yerləşən Müsavat Partiyasının qərargahının qarşısında qanunsuz yürüyüş keçirilməsi barədə sosial şəbəkələrdə yaydığı çağırışla əlaqədar Binəqədi rayon polis idarəsinə dəvət edilib. Bakı Şəhər İcra Hakimiyyəti ilə razılaşdırılmamış ərazilərdə miting və qanunla müəyyən edilməmiş qaydada təşkil edilməyən toplantının keçirilməsinə cəhdin sərbəst toplaşmaq azadlığı haqda Azərbaycan Respublikası qanunun tələblərinə zidd olduğu onun nəzərinə çatdırılıb. İctimai əsayişin pozulmasına yönələn belə qanunsuz hərəkətlərin qarşısı bundan sonra da qanunvericiliklə müəyyən edilmiş qaydada alınmaqla təşkilatçıların məsuliyyətə cəlb olunacaqları barədə prokurorluq haqda qanunun tələblərinə uyğun olaraq Əli Kərimliyə rəsmi xəbərdarlıq edilmiş və sərbəst buraxılmışdır. Dünəndən bəri ölkə gündəmini zəbt edən oğurlamış 2 milyonluq Saadın əsl sahibi ortaya çıxdı. Sənli məhz Saadın sahibi Sokar prezidenti Rövnək Abdullayevin oğlu Rəşad Abdullayev imiş. İbiza polisinin hazırladığı protokol belə deməyə əsas verir. Protokolda yazılmış pasport nömrəsi Rəşad Abdullayevin pasport nömrəsi ilə eynilik təşkil edir. Xatırladaq ki, dünən mətbuatda bu Saadın sahibinin Avtomobil Yolları Dövlət Agentliyinin rəhbəri Salih Məmmədovun oğlu Sübhan Məmmədli olduğu deyilirdi. İspan adası İbizada qiyməti 1 milyon funt sterling saadı uğurlanan Azərbaycanlı turistin kimliyi məlum olub. İbiza polisinin hadisə ilə bağlı sənədində zərər çəkmiş Rəşad Abdullayev olması qeyd olunur. Sənəddə onun xarici pasportunun nömrəsi də yazılıb. Həmçinin protokolda onun London telefonunun nömrəsi belə göstərilib. Hadisə iyunun 19-unda baş verib sənədə. Əsasən, Rəşad Abdullayev dostu ilə oteldə tanış olduqları iki xanımla restoranda nahar ediblər. Xanımlarla sağollaşdıqdan sonra taksi sifariş veriblər. Rəşad Abdullayev və dostu taksi gözləyərkən arxadan gələn bir nəfər onu bir neçə dəfə vuraraq Saadı qolundan çıxarıb. Oğru onu aralıda gözləyən şəxsin mopedinə minərək hadisə yerindən uzaqlaşıb. Sənəddə göstərilir ki, oğru sarışın olub. Saadı uğurlanan Rəşad Abdullayevin məlumatları Sokar prezidenti Rövnək Abdullayevin oğlu Rəşad Abdullayevin məlumatlarına uyğun gəlir. Uğurlanan Saad Richard Mail 50-03 McLaren Formula 1 dünyada ən bahalı modellərdən sayılır. Bildirilir ki, bu saatin yaradıcıları Formula 1 bolidlərindən ruhlanıblar və modelin adında da bu qeyd olunub. Saatin çəkisi 20 qramdır və dünyada ən yüngül saat sayılır. Ermənistanda saxlanılan azərbaycanlı Elvin İbrahimov Azərbaycana qaytarılıb. O, Azərbaycanda əsir olan Ermənistan Respublikasının vətəndaşı Karpetyan Zavin Avenoviç ilə dəyişdirilib. Humanitar proses əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası və Dövlət Sərhəd Xidməti tərəfindən Beynəlxalq Qızıl Xaç Komissiyasının vasitəçiliyi ilə həyata keçirilib. Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasından bildirilib ki, Azərbaycan Respublikası Prezidentinin müvafiq tapşırığına uyğun olaraq Dövlət Komissiyası tərəfindən
Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə aparılmış danışıqlar nəticəsində əldə edilmiş razılığa əsasən 16 mart 2019-cu il tarixində Ermənistan hərbiçiləri tərəfindən girov götürülmüş Azərbaycan Respublikasının vətəndaşı, Qazax rayonu Yuxarı Salahlı kənd sakini 1986-cı il təvəllüdlü İbrahimov Elvin Arifoğlu və 20 iyun 2017-ci il tarixində Qazax rayonu ərazisində saxlanılmış Ermənistan Respublikasının vətəndaşı 1974-cü il təvəllüdlü Karapetyan Zavyan Avanesovic 28 iyun 2019-cu il tarixində müvafiq olaraq tərəflərə təhvil veriliblər. Humanitar proses əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası və Dövlət Sərhəd Xidməti tərəfindən Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə həyata keçirilib. Girov götürülərkən Ermənistan hərbiçiləri tərəfindən açılmış atəş nəticəsində yaralandığı, həmçinin girovluqda saxlanılarkən bir neçə dəfə cərrahi əməliyyata məruz qaldığı üçün Elvin İbrahimov təcili olaraq xəstəxanaya yerləşdirilib. Aşba Dilqəm Əsgərov və Şahbaz Quliyev ilə bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, 2019-cu il iyunun 11-də Azərbaycan vətəndaşları Dilqəm Əsgərov və Şahbaz Quliyevin Azərbaycanın işğal olunmuş Kəlbəcər rayonu yaxınlığında qohumlarının qəbirlərini ziyarət edərkən girov götürülməsinin 5 ili tamam olacaq. Onlar Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində doğma torpaqlarından zorla didərgin salınmış 100 minlərlə Azərbaycanlı icmalını təmsil edir. Bugünə qədər onların azad edilməsi ilə bağlı bütün çağırışların rədd edilməsindən dərin narahatlıq duyuruq. Avropa Şurası Parlament Assambleyasının yay sessiyası çərçivəsində qurumdakı nümayəndə heyətimiz Ermənistan tərəfindən girov götürülmüş Azərbaycanlı mülki şəxslərlə bağlı məsələyə həsr edilən iki Azərbaycanlı mülki şəxsin humanitar məsələsi Dilqəm Əsgərov və Şahbaz Quliyev adlı tədbir keçirib. Tədbirdə azərbaycanlı girovların acınacaqlı vəziyyətdə saxlanılması, həyatlarının təhlükədə olması, səhhətlərinin ağır olması ilə bağlı məlumatlar verilib. Bütün bunları nəzərə alaraq tədbiri iştirakçıları bu iki azərbaycanlı girovun azad edilməsi məqsədi ilə Avropa Şurasının baş katibinə, Avropa Şurası Parlament Assambleyasına və qurumun insan hüquqları üzrə müvəkkilinə bəyanat ünvanlayıblar. Bəyanat Avropalı parlamentərlər tərəfindən imzalanıb və ünvanlandığı şəxslərə çatdırılıb. Bəyanat qurumun internet səhifəsində yayılıb. Bəyanatda azərbaycanlıların hansı şəraitdə girov götürüldükləri diqqətə çatdırılaraq onların azad edilməsi üçün çağırışlar edilib. İyunun 28-də Osaka'da G20 ölkələrinin dövlət və hökumət başçılarının samiti rəsmi olaraq işə başlayıb. Yaponiyanın sədrlik edəcəyi samitin işində böyük 20-liyə daxil olan ABŞ, Avropa İttifaqı, Argentina, Avstraliya, Almanya, BMT, Dünya Bankı, Beynəlxalq Valyuta Fondu və digər qurumlar iştirak edirlər. Yaponiyanın Osaka şəhərində böyük 20-lik G20 samiti kiçik gecikmədən sonra rəsmi olaraq öz işinə başlayıb. Rusiya və Cənub prezidentləri Vladimir Putin və Cyril Ramaphosa iki tərəfli görüşdə bir qədər ləngiyiblər. İlk işçi iclasdan qabaq bu cür mərasimlər üçün ənənəvi olaraq şəkil çəkdirilib. Samit çərçivəsində 4 sessiyanın keçirilməsi planlaşdırılır. Sessiyalarda müzakirə ediləcək əsas mövzular isə dünya iqtisadiyyatı, rəqəmsal innovasiyalara, qadınların hüquq və imkanlarının genişləndirilməsi həmçinin ətraf mühit məsələlərini əhatə edir. Gözlənilir ki, ABŞ prezidenti Donald Trumpın məsələyə yanaşmasını dəyişməsi ilə əlaqədar ticarət mövzusu müzakirələr zamanı əsas yer tutacaq. Donald Trumpın iki tərəfli sövdələşmələrə üstünlük verməsi və digər ölkələrin ABŞ-dan istifadə etməsi barədə mövqeyi beynəlxalq ticarət normalarında ciddi fəsadlara səbəb olub. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.